13-ə müraciət edən Həsənova Əntiqə iddia edir ki, Qurbanova Almaz və oğlu Qurbanov Şakir onun 40 minlik qızılını mənimsəyiblər. Əntiqə xanım deyir ki, Qurbanova Almaz qızılları ondan satmaq məqsədi ilə alsa da, sonradan məlum olub ki, o qızılları banka qoyub. Məsələ ilə bağlı Əntiqə xanımın müraciət etmədiyi yerlər qalmayıb, hətta iş məhkəməyə qədər gedib çıxıb. Əntiqə xanım iddia edir ki, Almaz və Şakir Qurbanovlar məhkəməni pulla satın alıblar. Mən Əsənov Əntiqə Müsaldırını zərə çəkmişəm. Qurbanov Almaz sevindik kızı, oğlu Qurbanov Şakir Namik oğlu ilə hadisənin tərəfində hansı ki o polis işçisi olmuşdu. 51 cinayətkar qrup təşkil edərək, bizim etibandan istifadə etmək yoluyla mənim 40 minlik qızım ələ keçirmişdi. Hər yerə şikayət eləmir, indi yerləri yoxdur. Çox çətinliklə cinayət çaşdırdım. İndi hal-hazırda məhkəmə gedib. Məhkəmədə oğlunu qeyri-qanunlu olaraq rüşvət xatirinə işdən ayırmışdılar. Təzə bizim məhkəməni dayandırdıq. Zakir müəllim qəbuluna getirilmiş prokuror Zakir müəllimin. Məhkəmə dayandırıldı, şikayətli istintaqa. Oğlu cəlb olundu. Yüzəmçək 3-2 ilə anabalı ikisi də eyni maddə ilə bura gəldiyi halda hal-hazırda bizim məhkəməni dəyişiblər. Azər Orucov vicdanlı iş apardığına görə Azər Orucovdan işi alıb təzə başqa hakimə veriblər. Həmin hakim də biz vəsadət verilənizə baxmayaraq, zərər çəkən arzına baxmayaraq onu həbs eləməyib. Hələ istintaq müddəti o bayırda gəzir. Vəkilləri də o biz vəkil pulumuz yoxdur vəkil. Onun 2 dənə vəkili var. Vəkil də tərif deyir ki, bu belə qoyulub pullu oğlandı. Elə bir məhkəmə gətir, burada bu elçiliyə gəlib. Kiməsə qız alacaq, bunu kiməsə satacaq, mənim başım çıxmır. Bu necə məhkəmə, necə məhkəmə gedir. Mən hal-hazırda mən bu məhkəmədə nəsə gözləmirəm. Mən narazıyam. Mən istəyim odur ki, mən ağır cinayətə məhkəmə sədrinə qəbuluna girəcəm, hakimi dəyişdirsin. Mənə hakim lazım deyir. Ondan da keçən dövlət ittihamçısı, zərər çəkmişlər müdafiə eləmək əvəzi, dövlət ittihamçısı ağzını yumub oturub, deyir ki, bunların nə günahı var ki, bunun heç bir cinayətkar, cinayətkar deyil, yüz vərəqli ittiham haqda nəyə gəlçək qoymuşsun sən qabağına? Gəldi bir gündəlik aparır, sonra mənim ondan 16-15 pulum ilişmişdi, ala bilmirdim. Təzən ondan sonra dedi ki, ya ki, mən bana qızıl bir aparım göstərim alıbiyyəçi kimi, 65 min oğlu qanına beləmişdən bir yerdə, Qurbanov Şahid Namik oğlu ilə. 65 minlik pul götürəcəm bankdan, sənin pulunu ödəyəcəm. Bu adına da belə qramla apardı qızılları, 24-94 manat heç o adına apardı. Ondan sonra dedi, bu, nə göstərmək, ben banka qoymuşam qızılı. Banka qoymuşam bunun pulu hanı. Heç də aldatma yolla, yalan məlumatlarla, yalan vədlərlə, belə-belə bankdan mühim götürəcəm. Aralara şikayət eləmişsiniz bununla bağlı? Şikayət elədiyim, deyim də sizə... Hörmətli prezidentimiz İlham Əliyev, baş prokuror, Nazirlər Kabineti, Korrupsiya İdarəsi, ondan sonra şəhər prokuroru, daha önce BMT'ye kimi gelip çıkmışam. İnsan Hakları Hüquqları Müdafiə Komitəsi, Milli Məclis, ne bileyim daha yer kalmış, yadımdan çıkmış, her yerine ben müraciət eləmişim. Daxilişlər Nazirliyi, Ədliyyə Nazirliyi, Hüquq Şurası, ne bileyim daha öyle bir kapı kalmıyor. Mehriban Hanım, bizi məl kalmışdı, Hüquqistan'a getirdim BMT'ye, orada Zagab Kaziya Destralama baxır, get oraya şikayet vermişim, məhdud gəlir, öyle sətlərini çıxartırlar. Ne gəlir, ne qərar qəbul edir. Rüşvət fonu rüşvətlə bizim pulumuzun yenə kimi verilməyir. Həmin rüşvət fonlar ödəsin bizim pulla, deyən zərərlərimizi. Buradan konkret o kimə səslənirsiniz birbaşa olaraq? Birbaşa da prezidentimizə səslənirəm ki, nə qədər o televiziyada çıxış eləyir, danışırsa da belə. Yəni bu məmurlar bildiklərini babalarına verir. Bu nə deməkdir? Prezidentimiz özü çıxışında dedi ki, bu dələduzlar tutulsun, həbs olunsun, içəri atılsın, zərər çəkənlərinə zərər ödətdirilsin. Amma buna baxan yoxdur. Bunlar bək bunun dağında dururlar, belə, nə bu üstə neçə qatıq beton kimi. Mən Səfərov Gülnazirəli qızı, Qurbanov Almaz sevgili qızı, oğlu, Qurbanov Şahid Namik oğlu. Məni Türkiyə Respublikasından mal gəlmə adı ilə məndən pul alıblar. 3 ay ərzində qatırmaq üçün qatırmayıblar. Hələ də ki, müraciət elə etmədiyiniz yer qalmayıb. Bütün orqanlara müraciət eləmişik, heç bir bizim müraciətimizə baxmırlar. Mən prezidentimdən xahiş edirəm ki, bizim bu pullarımızı dövlət məmurları öz maraqlarına görə bizim heç bir işimizə müdaxilə eləmirlər. Qurbanov Almazı, Qurbanov Şahid Namik oğlu müdafiə eləyirlər. Məhkəmədə, prokurorda bizim şikayətimiz odur ki, bizim şikayətimizə baxmırlar. Xahiş edirəm bizim şikayətimizə. Hara müraciət eləmisiniz? Müraciət eləmədiyimiz yer qalır. Prezident eləmişik, Respublika prokurorunu eləmişik, Zakir Qayalovun özünü şəxsən qəbul edib bizi, şəhər prokuroru, Nizami prokuroru,
Ramin Üsulov'dan belə də getmədiyimiz yeri qalmayıb. Nə deyirlər bəs, onlar nə deyirlər? Deyir, baxırıq, baxacaq, heç bir nəticə də yoxdur. Elə bilirə, bizi ötür-ötüründən yola verirlər. İndi sizin işimiz ağırcılar. Təfəbi istəyirik ki, bizim köhnə Azər Orucoğlu işi qaytarsınlar. Bizdən xəbərsiz Azər Orucoğlu dəyişib başqa hakim idi. Bir hakim də onların sözü idi. Nə ilə bağlı o dəyişiblər hakim? Bilmirəm, onların nə sözü ilə, nələri nəsə bilinmir, dəyişiblər bizim bu vəkili, hakimi. Məhkəməyə gedir, sizə nə dedilər konkret olaraq? Məhkəməyə gedir, konkret olaraq məhkəmə Rauf Əliyev durub dedi ki, mənim həmkarlarım gəlməyə təsdiq olduğuna görə prosesi saxlayırıq birinci günə. Birinci gün saat 10-a. 23-də ayın 10-u. Birinci gün. Proses olmadı, heç də. Ümumiyyətlə, heç nə deyilmədi. Heç nə deyilmədi, proses saxladı birinci gün. Vəsadətimizi də almadılar. Birinci günə. Vəsadəti qəbul edilmədi. Heç də qəbul edilmədi, dedi birinci gün. Məhkəmə yoxdur, qəbul edə bilmədi. Məhkəmə günü birinci gün başlayanda nə vəsadət verərsiniz, nə versin, birinci gün verə bilərsiniz. Hər zaman olduğu kimi, qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.